El-Hümeze Geybetçi Suresi Mekke'den azıl olmuştur. Dokuz ayedir. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. Ve ilulli <Sessizlik> kulli humezetil İnsanlarda eyb axtarmağa adət edən və başqaları haqqında pis danışan hər bir kəsin vay halını. Əlləzî cəma'a mâlən wa'addadə O kəs ki, mal yığıb onu dönə-dönə sayar və bu mal dövlətin necə aldı edib, necə xərcləmə ibarədə Allahın əmrinə heç bir əhəmiyyət verməz. Yəhsəbū annə mā lahū am nadah. Belə zənn edər ki, mal-dövlət onu əbədi yaşadacaqdır və ölüm yaxud bərbəx hadisələr onu haqlamayacaqdır. kəlla layumbadən fil hutama xeyr belə deildir şübhəsiz o bu təməyə əzən o da atılacaqdır və <laughs> man Ve sen ne bilirsen ki Hutame nedir? O Allah'ın yanar odudur. Enne bir od ki küfür, şirk ve nifak merkezi olan üreylere nüfuz eder ve zahirdən əlavə batını da yandırıb yaxar İnna 'alayhim muṣad Həqiqətən o odun kapısı, ondan xilas yolu onların üzünə qapanar ve çıkış yolları olmaz İ'amad <Sessizlik> dəndə onlar pündür sütunlara bağlanarlar və cəzalanarlar